Seyitler ölmez! Vatanlarım ölmez! Azerbaycan var olsun! İstemeyen kör olsun! Azerbaycan var olsun! İstemeyen kör olsun! Azerbaycan var olsun! Aksafada şehit Tahir Əliyevlə vida mərasimi keçirilib. Azərbaycan ordusunun Laçın rayonunda üzərinə qaya parçası düşməsi nəticəsində şəhid olan hərbi qulluqçusu 2002-ci il təvəllüdlü Əliyev Tahir Çingizoğlu ilə vida mərasimi baş tutub. Mərasim şəhidin Axtafa rayon Xətay küçəsində yaşayan ailəsinin evində keçirilib. Mərasimdə şəhidin ailə üzvləri ilə yanaşı dostları, yaxınları, şəhid ailələri, döyüş yoldaşları, qazilər, hüquq mühafizə orqanlarının əməkdaşları, rəsmi şəxslər və ictimaiyyət nümayəndələri iştirak ediblər. Hərbi uşaq vaxtından hərbi olmaq istəyirdi. Yəni kollecdə də qurtardı, dedi yox, mütləq getməliyəm. Çünki institutda düşürdü. Bir hərbi seçdi, hərbiyə də getdi. Deyib, gülə gülə, ata yaxşıdır, əyala gedir, bir problem zadı yoxdur. Qardaşımla fəxr edirəm, çünki o vətən uğrunda şəhid olub. Uşaqlıqdan hərbiçi olmaq istəyirdi, vətənin sevgisi daha çox idi, vətənbərbər idi. Özü kollec oxuyurdu, kolleci bitirdikdən sonra universitetə vermədi, əskəriyə getmək istədi. Əskəriyə getdi, döyüş vaxtı elə mənə zəng vurmuşdu. Mənə dedi ki, həmin bölgədəyəm, yəni ailəmi sənə müqayət eləyirəm, sənə həval eləyirəm. Vida mərasimi başa çatdıqdan sonra şəhidin cənazəsi Yeni Gün kənd qəbristanlığında olan şəhidlər xiyabanında torpağa tapşırılıb. Şəhidimizin tabutunun büküldüyü üç rəngli dövlət bayrağımız şəhidimizin atasına təqdim edilib. Bildirilib ki, Azərbaycan ordusu qisas əməliyyatı zamanı şəhidimizin qisasını alıb. Allah rəhmət eləsin. Qeyd edək ki, Tahir Əliyev ailənin böyük övladıdır. Ondan başqa bir qardaşı da var. Tahir Əliyev bir ildir ki, müddətli xidmətdə olub. Kamran Əskiparalı, Cabir Məmmədov, Səs TV, Axtafa.